Hər vaxtınız xeyir olsun. Əvvəlcədən kanalımıza abunə olub, dəstək olanlara öz təşəkkürümüzü bildiririk. Bugün Fərqli Dad kanalında pudinglə hazırlanan çox dadlı islah keks hazırlayırıq. Keksi hazırlamaq üçün 4 ədəd yumurtanın üzərinə 1 çimdik duz, 1 stəkan şəkər əlavə edib tam ağaranacan çalırıq. Ağarmış, həcmi artmış kütlənin üzərinə yarım armud stəkan süd, yarım armud stəkan duru yağ əlavə edirik. 1-2 dəqiqə yenə çalırıq. Kənarda 1 stəkan yarım una, 1 paket vanil, 1 paket qabartma tozu, 3 xörək qaşığı kakao tozu əlavə edib ələkdən keçirdirik. Unu qaşıqla qarışdırırıq. Biskvitin soba listinə yapışmaması üçün soba listini əvvəlcədən isidib, biraz çərsinə yağ çəkib un səpmişik. Kütləni soba listinə əlavə edib 200 dərəcədə 15-20 dəqiqəyə pişiririk. Biskvit bişənəcə sosa hazırlayırıq. 3 stəkan yarım soyuq südün içərisinə 1 paket şokoladlı puding əlavə edirik. Qazın üzərində bulaya-bulaya pişiririk. Artıq görürsünüz, sos hazırdır. Biskvit pişən kimi üzərin çəngərlə deşirik. İsti biskvitin üzərinə isti sosu əlavə edirik. Əgər keksin daha nəm olmasını istəyirsinizsə, sosu əlavə etməmişdən əvvəl keksin üzərinə 1 stəkan soyuq süd əlavə edə bilərsiniz. Sosun üzərindən kakao tozu səpib biskviti doğrayırıq. Şokoladlı pudinglə islah keks hazırlandıqda daha dadlı alınır. Keksi doğradıqdan sonra üzərin kokosla, ağ şokoladla zövqə görə bəzəmək olar. Artıq görürsünüz, islah keks hazırdır. Çox dadlı, yup-yumuşaq kekslər alınıbdır. Əgər videolarımızın davamını görmək istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Hazırlayacaq olanlara nuş olsun.